Salam olsun. Hər vaxtınız xeyir olsun, hörmətli vətənlərim. Azərbaycanlılar, sizi Lüksemburg şosesindən salamlayıram. Lüksemburg şosesindən sizi salamlayıram. Dediyim kimi, nə xoxanların yaxasını, xırtdəyini, nə bu xoxanların xırtdəyini, nə də Azərbaycan xalqının yaxasını əlimdən buraxmayacağım. Çünki biz artık söz verdik ki, bu rejimə qarşı təmiz və şəffaf mübarizə aparacağıq. Təmiz və şəffaf mübarizə o demək deyil ki, ətrafına insanları yığ, onlara nə isə söz ver, amma de ki, mənim yanımda olun. Əvvəla Natiq qardaşımızla bağlı onu demək istəyirəm ki, Natiq, Allah qapını açsın, söhbət Natiq İspatzadədən gedir, hansı ki Hollandiyada mühacir həyatı yaşayırdı və fəal iştirak edirdi. Həmişə olmasa da, hər dəfə olmasa da bir neçə dəfə iştirak edib bizim Azərbaycan rejiminə qarşı mübarizədə. Sağ olsun vətənini sevən oğlan. Amma onu da demək istəyirəm ki, Natiqə çatdırın ki, səni həbsxanada mənə görə incitsələr, nə istəyirlər de, mənim haqqımda nə istəsələr səndən de, qorxma. De, tək ki səni döyməsinlər, sənə işgəncə verməsinlər bu xəyanətkarlar. Mən Orduxan haqqında sən nə istəsən deyə bilərsən. Düzü, əyrini, doğrunu, yalanı, nə desələr, ağlan gələni de, sənə işgəncə əzab verməsinlər. Bu öz yerində. Amma Natiq qardaşımız körpə uşaq deyildi. Mən ona deyəm ki, gəl mənim yanıma, bu mənim mübarizəm. Dədəm, nənəm üçün deyil, bunu min dəfə demişəm. Bu bəzi başdan qurreylər elə bilirlər ki, Orduxanın yanına gələndə Orduxanın cibi dolur, Orduxanın vəzifəsi artır, Orduxanın pulu çoxalır. Orduxan mübarizə aparır şəffaf, təmiz, heç bir mənafə güdmədən. Nə təşkilatım var, nə partiyam var, nə təşkilat üzviyəm, nə partiya üzviyəm. Bəli, mənim yanıma bu xəyanətkar xain satqınlara qarşı mübarizə aparan insanlar mənim yanıma gəlirlər. Ona görə ki, mən təmiz mübarizə aparıram. Artıq dərəcədə xahiş edirəm, canlı yayımımızı paylaşın. Natiq də bu mübarizəyə qoşulanda, bu mübarizəni mənim yanımda edəndə bilirdi ki, onun başına hər iş gələ bilər. Çünki mənim başıma bu hakimiyyətin gətirdiyi oyunları Natiq çox gözəl bilirdi. Natiq qardaşıma bir də çatdırın ki, möhkəm ol, vəkili varsa, yanına gedən olacaqsa, möhkəm ol, amma mənim haqqımda səndən nə istəsələr onu ver, canını qurtar. Bu rejimin artıq şərəfsiz oyunlarını hamımız bilirik. Bu yaxınlarda xatırlayırsınızsa, satqın Avropa Birliyinə satılmış, milyardlarımızı yedizdirən Səməd Seydov demişdi ki, mühacirlər, xaricdə yaşayanlar gəlsinlər ölkəyə, onlar üçün heç bir təhlükə yoxdur. Ay satqın, ay xain, ay dongli, ay qoyun, ay xəyanətkar, ləyaqətsiz, niyə indi cavab vermirsən? Get Natiqi azad elə. Və o şəxslər ki, məni Natiqin hadisəsi ilə qaralamaq istəyirlər, bunlar artıq açıq şəkildə görünür. Məsələ burasındadır ki, Orduxanın təmiz, şəffaf mübarizəsinə ləkə salmaq. Artıq dərəcədə xahiş edirəm, canlı yayımımızı paylaşın. Orduxanın təmiz, şəffaf mübarizəsinə ləkə salmaq. Mənim yanıma gələn insanların həyatı təhlükədədir. Aparacaqlar, sizə şər atacaqlar, mənə atdıqları kimi böhtən atacaqlar. Çünki bunca yıllardır ayaqda durmuşuq, şərəflə, ləyaqətlə, tərtəmiz bu satqınlara, bu Azərbaycanın düşmənlərinə qarşı açıq mübarizə aparırıq. Sözümüzü deyirik, kimə lazımdır üzünə deyirəm, Amerikalı olsun. Gördünüz mü, Brayzanı nə hala saldım? Mənim üçün fərqi yoxdur. Mənim üçün şərait yaransın,
Putin'in de yüzüne diyeceğim sözümü, Erdoğan'ın da yüzüne diyeceğim sözümü, Trump'ın da Avrupa Şurası'nda da demişim sözümü, Amerika Kongresi'nde de demişim sözümü. Çünkü benim menafeim yoktur. Benim karanlık kalan hiçbir noktam yoktur. Şer böhtan atabilmezsiniz mene. Benim gelirim bu işten çıkmır. Ben öz biznesimle meşgulam. 24 yıl, 25 yıldır ben öz işimi görürüm ve samimi olarak şeffaf bu işin içine canımı koymuşam ve koyacağım da. Hiçbir hayanetkar beni bu yoldan döndürebilmez. Bunu yadınızda saklayın. Ve biz mübarizemizi bunlara karşı aparırız. Bunlara fikir verin. Lüksemburg şosesinden asmışam körpüden. Körpüden asmışam. Gelip gedenlerin hamısı görür. Bunların murdar sifatini. İlham Əliyev'e neçə dəfə demişik. Bugün Şəkide çınar ağacı 500 yaşında olan çınar ağacının kanadı düşüb İlham Əliyev'in ailesinden orada heç kim olmayıb. İlham Əliyev'in ailesi təhlükədə deyil. Amma ora gedən o Mehriban Əliyevanın nəzarəti altında olan 500 illik tarixi olan çınar ağacının kanadı kırılır, düşür insanların üstüne. Çünkü o çınar ağacına yeterince kaygı göstermeyipler. Ama Bakı şehirde ağaç kalmayıp hamısını kol budak edipler. Ev dikme için, satmak için. O çınar ağacına vaktinde kaygı gösterseydiler, budaklarını yeterince budasaydılar, kesseydiler, tehlike olmazdır. Şimdi diyecekler ki ağacın budağı da düşüp bunlar götürüp hakimiyeti günahlandırırlar. Bəs kimi günahlandıracağım? O ağacın kaygısına bakan, buduyan, su veren kim idi? Bu hakimiyetin gösterişiyle her şey baş verir. İlham Əliyev indi her şeyi götürecek öz nezaretine. Həmişəki kimi 500 illi çınar ağacını həbs etdirəcək. Xəstə İlham Əliyev. Bak budur məsələ. Müərrən Tien Pont paylaşırıq. Gözəl həmvətənlərim, Azərbaycanlılar, canlı yayımımızı paylaşırıq. Biz həmrəy olmalıyıq. Həmrəylik o demək deyil ki, mənim yanıma gələn insanları mən müdafiə edəcəm. Mən nə ilə müdafiə etməliyəm bu insanları? Bu insanlar uşaqdırmı? Mənim yanıma oturum almaq üçün, nə bilim, öz ailə rifahını yaxşılaşdırmaq üçün gəlmək lazım deyil, qardaşlar. Mənim yanıma vətənini təmənnasız sevənlər, özünü təhlükəyə atmağa hazır olan insanlar gəlsinlər. Biz o vaxt insanları küçələrə səsləyirik ki, o insanlar heç nədən qorxmur. Yoxsa buradan getdi, tutuldu. Əlbəttə bu insanlar hamısı bilməlidirlər ki, onları bu rejim öldürəcək, onlara bu rejim şər atacaq, onları bu rejim tutacaq, onların üstünə 100 reket göndərəcək, bandit göndərəcək, müxalifətin içinə satqınları dolduracaq bizi qaralamaq üçün. Bunun hamısını gözə alanlar çıxsınlar meydana, həmrəy olsunlar. Yoxsa mən bu şərəfsiz hakimiyyətdən qırılıb düşmüş gədə-güdələri yanıma yığmayacağım. Çünki onlar da elə bu şərəfsizlər kimi eyni şeylərdilər. Mənə lazım deyil o insanlar. Elçibəy hakimiyyətinin yanında sərhasər Rus işğalına qarşı mübarizə aparıb özün dırnaq arası ölümə verən insanlar atıldılar qucağına Heydər Əliyevin və bu da 25 ildir də Azərbaycanı satmaqla məşğuldular. İndi Heydər Əliyevin hakimiyyətinin yanında olan alçaqlar, satqınlar, ləyaqətsizlər, Elçibəydən qaçanlar, elə bilirsiniz ki siz İndi hakimiyyətin getmək momentidir. Hakimiyyətin gəmisi batır. Kapitan İlham Əliyev gedir gəminin dibinə. Urbaşqanınızı dəyişib bizim yanımıza qaçacaqsınız ki, yenə hakimiyyətdə qalasınız. Yox, bu dəfə o getməyəcək. Bizə o satqınlar lazım deyil. Biz yeni nəsillər, təmiz insanlar, şərəfli insanlar, sadiq insanlar,
bu hakimiyetin fırıldaklarına, oyunlarına, satkın emellerine bulaşmayan insanlar yeni hakimiyet kuracak. Devletimizi şehlenen devlete çevirecek. Bize o insanlar hemre olmalıdır ki, o insanlar ki çirkaba, hayanete, satkınlığa bulaşmayıplar. Bize lazım değil bu hakimiyetin gırımgırtısı. Onlara biz sahip çıkak. Çıkmırık onlara biz sahip. Onlar uşaktılar mı? Gedib Heydər Əliyevin tulalığı nedeninde bilmirdiler mi ki Azerbaycan halkı gazeplendikte onların hamısını koyacak ayakları altında. Canlı yayımımızı paylaşmayı unutmayın. Xudayar Zəhrimarovdu. Xudayar Zəhrimarov. O, Danabaş kəndinin əhvalatlarındakı Xudayardır. Onun atası Heydər Əliyev KGB agenti, KGB'nin tulası olub və Azərbaycanın başına belalar gətirib. 12 iyul 1969-cu ildə Kreml onu Azərbaycanın KGB'sinin başına cəllat, nə bilim, cani təyin edib. Ha budur 50 ildir Azərbaycanı dağıdır, Azərbaycanı satır, ailəsi davam etdirir onu. Bunu unutmayın. Mehriban Əliyeva, Paşayeva bunların davamçısıdır. Bu ailə Azərbaycanın dağıdılmağında birinci rol oynayan ailədir. Canlı yayımımızı paylaşmağı unutmayın. Bəli, Azərbaycan Sara Töner. Canlı yayımımızı paylaşırıq. Tahir Heydarov paylaşırıq. Leyla Ahmet paylaşırıq. Azad Sarıyev paylaşırıq. Bayram Cahit paylaşırıq. Canlı yayımımızı hamı paylaşır. Durmadan paylaşın canlı yayımımızı. Çünkü çok mühüm məqamlara toxunacağım burada. Suallarınız varsa suallarımızı da xahiş edirəm. Verin. Çünkü siz eğer sual vereceksinizsə mən de onu cevaplandırmaya çalışacağım. Mehman Feyziyev, canlı yayımımızı paylaşırız. Salam olsun. Vagif Qafarlı, Yaqut Qafarlı, Qafarlı, bəli, paylaşırıq. Emma, xahiş edirəm paylaşırıq. Mehman İbrahimov, canlı yayımımızı paylaşırıq. Hamı canlı yayımı paylaşsın və yetərincə informasiyamız, mesajlarımız, sözlerimiz kime imzalanıbsa ona da çatsın. İlham Əliyev dediğimiz kimi parlamenti bırakmalıdır. Görün bunlar ne kadar çaşıplar ki parlament bir günün iki günün içinde neçə qanun kabul elədi. Halbuki dəqiqələrə bölsəm belə yetməzdi. Yani 24 saat orada yatsaydılar belə bu qoyunlar, mələşsəydilər, mümkünsüzüdü. Ciblərini də doldurdular 7000, 5000 manatla. Halbuki onların oğurladıkları nesillərinə, köklərinə yetər. Onlar hələ həyasızcasına, amansızcasına Azərbaycan xalqının büdcəsini də, Azərbaycan dövlətinin büdcəsini də talan edib, ciblərinə yığıb, o qoyun sürüsü yaylağa gedirdi. Yadınızdadır, Horovlu Cəbraylılar gəlirdi Beyləqandan gəlirdi qoyun sürüləri gedirdi Kəlbəcərə, yaylağa. Qoyun sürüsü getdi yaylağa otlamağa. 124 qoyun, deputat getdilər otlamağa. İndi bunlar güya qanun qəbul eləyiblər. Boyunuzu yerə soxum sizin. Həmrəyliyimizi unutmayın. Mən həmrəyliyə o şəxsləri çağırıram ki, o şəxslər bu hakimiyyətə satılmayıb, bu hakimiyyətin heç bir çirkin əməlinə bulaşmayıb, bunlar qalsın öz yerində. Gəlsinlər qorxmaz oğullar, türmədən qorxmayan, ölümdən qorxmayan, heç nədən qorxmayan gəlsin bizlə birlik olsun. Və biz həmrəylik saatına, həmrəylik gününə, bazar gününə, Avropanın hər hansı bir ölkəsində, hər hansı bir şəhərində 3000, 4000 Azərbaycanlı yığa biləcəyiksə, onda deyəcəyik ki, Azərbaycan xalqı artıq İlham Əliyevi devirməyə hazırdır. Həm daxildə, həm xaricdə. Daxildə də hər hansı bir lider, mənim tanıdığım, mənim saydığım bu Azərbaycan
rejiminə qarşı, Azərbaycanda olan rejimə qarşı xalqımızı səsləyəcəksə və o səsləmələrin məhsuliyyətini açıq şəkildə elan edib boynuna götürəcəksə, mən də öz dəstəyimi verəcəm. Bunu neçə dəfə təkrar etmişəm. Canlı yayımımızı paylaşmağı unutmayın. Şəhriyar Abbas, canlı yayımı paylaşırıq. Rafiq Məstəliyev, paylaşırıq. Əgər paylaşa biləcəksinizsə, paylaşmaq istəyirsinizsə. Xahiş edirəm, canlı yayımımızı hamı paylaşsın ki, mesajımız İlham Əliyevə çatsın. İlham Əliyev, sən hələ ki qondarma da olsa, özün-özünü təyin etmiş də olsan, qorxu ilə, hədə ilə, böhtanla, şərlə, öldürməklə, asmaqla, kəsməklə, insanlarımızı qorxutmaqla prezidentlik legitimliyini əldə saxlayırsan. Çünki səni xarici dövlətlər Azərbaycanın prezidenti kimi sayır. Mən səni samazvanis sayıram. Saymıram səni Azərbaycan prezidenti kimi. Amma sən bu qorxularla legitimliyini əldə saxlayırsansa, Azərbaycanı bir qram düşünürsənsə, Milli Məclisi buraxmalısan, bütün siyasi məhbusları azad etməlisən, Mehriban Əliyevanı işdən qovmalısan, bütün nazirləri işdən qovmalısan, azad etməlisən və atan Heydər Əliyevin heykəllərini, özünün də portretini, Mehriban Əliyevanın da portretini açıq şəkildə elan verməlisən, əmr verməlisən ki, yığışdırsınlar və bundan sonra Azərbaycanda o siz dediyiniz o satqın islahatlar hardasa demək olar ki baş tutacaq. Bax bunu unutmayın. Quliyev Elio, paylaşırıq canlı yayımı. Salam olsun. Salam olsun Florida'ya, Gainesville'ə, Jacksonville'ə, Miami'yə, Veskiyə, St. Petersburg'a, o şəhərlərin hamısına salam olsun. Magomedov, paylaşırıq. Paylaşırıq canlı yayımımızı. İnqilab etmək üçün, inqilab etmək üçün Avropanın hər hansı bir ölkəsində, Avropa Birliyində, hər hansı bir şəhərində olsun London, Paris, Berlin, Brüssel, Amsterdam, nə bilim, başqa bir şəhər. Orada biz meydana 2000, 3000, 2000-dən çox 4000, 5000 Azərbaycanlı, qorxmaz Azərbaycanlı, mənafiə güdən yox, insan alverçisi bizə lazım deyil, maşinliklər bizə lazım deyil, təşkilatlar adı altında sənət satıb, insanlara güyə kömək eləyirlər, bomba oğlan rol oynayıb, gəlin mənim ətrafımda toplaşın, o insanlar yox, o insanlar yox, onu yadınızda saxlayın, əsl Azərbaycanı təmənnasız, azadlığa çıxartmaq istəyən, mənafiə güdmədən, çıxan oğullar, qızlar, bizim ətrafımızda birləşəcəklər qorxmadan. Ay, məni sabah tutacaqlar, Orduxan məni müdafiə etməyəcək, etməyəcəm də. Mənim yanıma qorxaraq, ya oturum almaq üçün, ya cibini doldurmaq üçün, ya nə bilim, YouTube kanalı açmaq üçün, ya nə bilim, televiziya açmaq üçün, qəzet açmaq üçün yanıma gəlmək lazım deyil. Mən o insanları bu rejimdən fərqli saymıram. Və müdafiə də etməyəcəm heç kimi, çünki mənim heç bir hüquqi, mənim şəxsən Orduxan olaraq heç bir hüquqi haqqım yoxdur. Mənim nə təşkilatım var, mənim nə partiyam var, mən nə açıq şəkildə hüquq müdafiəçisiyəm, mən ancaq status yaza bilərəm, canlı yayımda belə danışa bilərəm və insanlarımızı həmrəliyə səsləyə bilərəm, birliyə səsləyə bilərəm, mübarizəyə səsləyə bilərəm və bunu da edəcəm. O şəxslər, vətənsevər oğullar, vətənsevər qızlar ayağa durmalıdırlar, təmənnasız Azərbaycanı bu xain rejimdən xilas etmək üçün. Ulya Ulibəyeva, xahiş edirəm, canlı yayımımızı paylaşırıq. Rafael bəy, bəli, düpədüz, priyev, qardaşım, biz bu meydandan çəkilməyəcəyik, bizə qara yaxanlar, şər yaxanlar, Beşdən yaxanlar, nə bilim, fərqi yoxdur, müxalifətdir, iqtidardır, bizim üçün fərq etməz, eynidirlər. Bizə qara, bizim şəffaf mübarizəmizə qara yaxmaq istəyənlər, bizim meydandan çəkilməyimizə dişini ağardanlar boğazınızda qalar. Biz bu meydana girmişik, ölümünə gedəcəyik
bu meydandan çekilmeyecek bu hakimiyeti devrene kadar. Ve bizimle birge o şahslar gidecek ki menafi güdmürler. Vatan ana demektir. Vatanın əksine her hansı bir hareket eden, menafi güden, cibini dolduran anasına hayanet etmiş olur. Bəli, bak bunu yadınızda saxlayın. Heç de unutmayın ki herkesin kapısı döyülecek. Turan gören boylu, biz herkesle bir, herkesle birik, herkesle birik. Biz herkesle birik, kim temennasız bu mübarizeni aparırsa, halkının geleceğini fikirleşirse herkesle birik. Ve bizim yanımıza uşak gelmir. Bizim yanımıza gelenler hamısı bilirler ki bu bir tehlikedir. Bəs biz deyirik ki biz diktaturayla baş başayıq. Bunlar öldürür, asır, kəsir, tutur. Bax Natiq İspatzadə, gəldi İspatov, gəldi, qayıtdı, getdi öz vətərinə. Amma başına nə oynaşdı bu satqın? Natiq bilmir miydi ki, hələ 30 sutka ilə canını qutarsa sağ olsun. Allah canın sağ eləsin, qapısını açdın. Bir daha təkrar edirəm, Natiq, səndən nə istəsələr mənlə bağlı, ver geçsin, qorxma. Qorxma heç bir şeydən. Ar olsun şərəfsiz rejimə, əlbəttə ar olsun. Canlı yayımımızı paylaşmağı unutmayın. Bayram Yaşar, qardaşım, paylaşırıq. Fərhad Həsənov, paylaşırıq. Hamı canlı yayımı paylaşsın. Çoxlu-çoxlu paylaşın canlı yayımımızı ki, geçsin mesajımız hər kəsə çatsın. Artıq yetər. Ya qardaşım, Natiq İspatzadəni müdafiə etmək lazımdır. Natiq İspatzadə qalıb bir tərəfdə. Bunlar düşüblər mənim üstümə. Ya siz ne demek istiyorsunuz? Yani görmürsünüz ki siz ne gülüş vəziyyətə düşürsünüz? Yoksa siz bunu bilerekten edirsiniz ki insanlar görsün ki siz ne oyun oynuyorsunuz? Kardeş benim təşkilatım yoktur. Ben onlara oturum sənədi verem. Ben vəkil değilim. Bəziləri kimi 5-6 nəfəri yığam yanıma. Onlara sənəd satam. Benim bu yoktur artık. Ben bundan necə istifadə edə bilərsiniz məndən bununla bağlı? Benim yanıma şeffaf, təmiz, vətənini doğrudan sevən insanlar gəlməlidirlər. Təmənnasız. Ha, hər kəsə aiddir. Sənət alverçiləri hakimiyyətin yanındadırlar. Bunlar hamısı satqındırlar. Ona görə ki, bizim üçün fərqi yoxdur. Mən sənə sahib çıxacağım. İlham Əliyev də yığıb quldurları ətrafına, hamısına sahib çıxıb, şərait yaradıb, imkan yaradıb, ölkəni dağıdırlar. Hə, indi sən də 5-10 nəfəri çək yana, imkan yarat, şərait yarat, oturum alsın, sonra da gözü kölgəli elə, yanında gözü kölgəli olsun, sən deyəni desin, sənin yanında olsun, Orduxanın yanına getməyin, flankəsin yanına getməyin, flankəsin yanına getməyin. Ya kardeş, ben özüm deyirəm bunu. Oturum almaq üçün, sənət almaq üçün mənim yanıma gəlməyin. Kim sizi çağırırsa gedin onun yanına, olun onun köləsi. İlham Əliyevin minlərlə köləsi var bu hakimiyyətdə. Fərqiniz nə olacaq ondan sizin? Sən oturum almaq üçün, yaxşı həyat yaşamaq üçün gəlmisənsə, al, gəl, istəməyənin üzünə lənət, istəməyən şərəfsizdir. Hər bir Azərbaycanlının yaxşı yaşaması üçün. Amma bunu təmənnasız etmək lazımdır. Təmənnasız, yoxsa sən insanlara sənət ver, sünət ver, Orduxanın yanına getməyin, flankəsin yanına getməyin. Bu ancaq satqınlıq ola bilər. Bəli, Eliyo qardaşım, bax bunu sən düz deyirsən. Sənə satanların hamısı şərəfsiz oğraşdı. Hamısı yapın hakimiyyətinin tulasıdırlar. Bəli, bunlar istəyərlərmi ki, bu hakimiyyət devrilsin, İlham Əliyev hakimiyyəti devrilsin? Bunlar kime sənə satacaqlar?
kimin oturumunu düzeltecekler, kimi bir yere yıkacaklar etraflarına pafoslu danışmak için ki ya biz burada iş görürük. Ne iş görürsünüz? Senet satmak, oturum düzeltmek, insanları özünüze bağlamak, şantaj elemek, Azerbaycanlıları, sizin İlham Əliyevin alçaklarından farkınız ne oldu onda bəs? Ha? Orduxan'ın da yanına gitmeyin, Orduxan'ı da karalamak için Natiq İspatzadəni atıblar ortalığa. Ya kardeşim, Natiq İspatzadə uşağıdır mı gələ mənim yanıma? Mən bu 10 il mübarizədə yanımda bəlkə bir 3000-4000 Azərbaycanlı olub. Gəliblər, gediblər. He, ortada amma mən dik qalmışam, dik, tək başına. Tək dedikdə mənim yanımda olan insanlar inciməsinlər. Mən tək dedikdə onu demək istəyirəm ki, mənim təşkilatım, partiyam yoxdur. Mən sənət alveri ilə məşğul olmuram. Bunu çatdırmaq istəyirəm. Artıq yetər, yetər artıq, yetər. Və bu insanları mənim üstümə salanlar da ağlınızı yığın başınıza. Vallahi ağlınızı yığın başınıza ona görə ki, hamınız çirkabın içindəsiniz. Bura qədər çirkabın içindəsiniz. Özünüzü artistliyə qoymayın. İnsanlar var ki, hər şey sizin haqqınızda bilirlər. Çıxıb danışacaqlar. Mənimlə nə işiniz var, qardaşım? Tək başına mübarizəni aparıram. Bu rejimə qarşı şəffaf mübarizə aparıram. Siz nə istəyirsiniz məndən? Niyə məndən əl çəkmirsiniz? Mənim başım çıxmır. Yoxsa mən çox irəli getdim. Hə? Tək başına. Təşkilatsız, nə bilim, nəsiz. Ya bu qədər imbesil insan olarmı ki, mən boyda adamı kiminsə trola etmək fikrindəsiniz siz? Siz başınız çaşdı mı sizin ya? Mən 16 yaşımdan dünyanı vasmiyorka eləyib gəzmişəm. Bunlar məni kiminsə trola edəcəklər. Xeyr ola, hə? Canlı yayımımızı paylaşmağı unutmayın. Suallarınızdan nə var? Saşa, təşəkkür edirəm qardaşım. Quliyev Elio, qardaşım, təşəkkür edirəm. Bəli, mənim yanıma şəffaf, təmiz, təmanna güdməyən insanlar gəlsin. Yanıma gəlməyin heç. Gəlməyin. Mən o kəsləri tanıyacağım, o kəslərə hörmət edəcəm ki, təmanna güdmürlər. Yalandan Bakıda bir iki dəfə mitingə çıxıb, nə bilim, oradan buradan qaçdım. Sonra da gəlib burada özün siyasi fəal kimi, nə bilim, tutuldum, asıldım, kəsildim deyib oturum almaq üçün. Oturum alandan da sonra dünyanı səyahətə çıxanlar, qardaş, mənə lazım deyilsiniz. Gəlirsiniz, gəlin, sakitcə durun, işinizi görün, oturumunuzu da alandan sonra xoş gəldiniz, gedin. Və bir də onu çatdırmaq istəyirəm ki, yadınızda saxlayın. Orduxanla şəkil çəkdirməyə görə, Orduxanın yanında olmağa görə oturum vermirlər, qardaşım. Gedin bir, insanlardan soruşun. Mənim yanımda təmiz insanlar olsun. Mən onları öpüb gözümün üstünə qoyaram, bağrıma basaram. Mənim kimi təmiz, heç bir təmənna güdmədən, öz puluna, öz hesabına, kimdənsə pul ummadan gəlsin mübarizəmizi şəffaf, təmiz bu satqın ailəyə qarşı aparaq. Başda duran bunlardır. O gədə güdələri heç vecinizə dalmayın. Bunların ətrafında İlham Əliyev ətrafına bilərəkdən satqın, sutqun xainləri yığıblar və bundan bəziləri də bundan nümunə götürürlər. Heydərin satqınlıqlarından, alçaqlıqlarından indidən ətraflarına ən pis adamları yığırlar ki, desinlər, bax, filan kəsdən yaxşısı yoxdur. Budur məsələ. Bax, belə açıqlayıram mən hər şeyi sizə. İlham Əliyev bilərəkdən ətrafına durmadan şərəfsizləri yığır ki, desinlər, İlham yaxşıdır, ətrafı pisdir. Ya sən özün yığmırsan mı bunu? Bu yaxınlarda təyin etdiyin nazirləri John Mayer'i təyin etdi, yoxsa Xudayar Zəhrimarov, Heydər Əliyevin qırım-qırtısı İlham Əliyev? Hə? Kim təyin edir bunların hamısını? Biz durmadan deyirik ki, deputatları azad et, rədd elə getsin o qoyunları. Yaylağa getdilər otlamağa, ot yeməyə. Ciblərin doldurdular Azərbaycanlıların pensiya pulusu ilə. Və bir misal var mənə, Gəncədən bir vətəndaş yazıb ki, çox üzr istəyirəm, başqa temaya keçdiyim üçün. Deyirlər ki, küçə itlərinin əlindən küçələrə çıxmaq olmur. Və deyiblər ki, Leyla Əliyeva deyib ki, o itlərə kim əl vursa, kim əl vursa deyib ki, ona 5 il iş kəstirəcək. Leyla Əliyeva, Mehriban Əliyeva, siz o itləri toplamalısınız. Onlara priuyut, qayğısını çəkməlisiniz. O itlərə əl vurmayın deməklə, itlərə əl vurulmur. İtlər insanları dişləyir. Küçə itləridirlər bunlar.
şəxsi heç kimin iti deyil. O itləri öldürmək lazım deyil. O itləri toplayıb, aparıb, center yaradırsan, mərkəz, o mərkəzdə qayğısına qalmaq lazımdır. Yoxsa sizin kimi xainlər gedib akulalar üçün göz yaşı tökənlər, nə bilim, Ziya Məmmədovun oğlu ayı əti yeyir hardasa. Siz busunuz da, bu. Bir də Rövnaq Abdullayev işdən qovulmalıdır İlham Əliyev. Çünki Rövnaq Abdullayev Azərbaycanın büdcəsini talan edir, oğlunun 2 milyon, 4 milyondur, nə bilim, nə qədərdir, saadı var dəyərində və Azərbaycanı talan edirlər. Və Rövnaqı tezliklə azad etməsən, qovmasan işdən, rədd eləməsən, sən onunla birlikdə işləyirsən, Azərbaycanı birlikdə talan edirsiniz. Yaşasın Azərbaycan, Azərbaycan bayrağı, yaşasın Azərbaycan, Azərbaycanımız yaşasın. Və biz artıq canlı yayımda, neçə dəqiqədir canlı yayım deyəm, xahiş edirəm buna bir mənə yazın. Bəli, düz əyrini kəsər, yetər ki biz doğru olaq, düzgün olaq, bu yolda düzgün gedək, bizim qarşımızı heç bir kölköz kəsə bilməz. Bizim qarşımızı heç bir kölköz kəsə bilməz. Qardaşım, mən demişəmsə ki, dünyanı sinəmizə alacaq, qarşımıza alacaq, alacaq. Mənim üçün vətəni sevən oğullar lazımdır, qızlar lazımdır. Oyunbazlar yox, oyunbazlara yox deyirəm, satqınlara yox deyirəm. Bəli, həbsdən qorxmayan, ölümdən qorxmayan, döyülməkdən qorxmayan, şərdən, böhtandan qorxmayan. Bax, vecinizi almayın. Təmizsinizsə, düzgünsünüzsə, şəffafsınızsə, heç nə yapışmayacaq. Fikir verin. 6-7 ildir bu hakimiyyət mənə atmadığı şər qalmadı. Hakimiyyətdən başqa bəziləri də atmadıqları, fırlatmadıqları oyun qalmadı. Yapışmır. Çünki tərtəmiz bu mübarizəyə atılmışam, tərtəmiz qalmışam, tərtəmizdə qalacam. Bunu yadınızda saxlayın. 700 min Azərbaycanlı var, ondan 600 mini Avropada, 600 mini 100% siyasi mühacirdir. Haradasınız? Haradasınız bak, harada? Oturum alandan sonra hərəniz bir oyun oynuyorsunuz. Hərəniz bir oyun. Flankəsdən xoşunuz gəlmədi, flankəsin qruppası belədir, flan partiyə belə getdi, flankəs öz üçün eləyir. Ya qardaşım, flankəs flankəsi flankəsi qoyun qırağa. Özünüz nə etdiniz? Özünüz nə etdiniz? Tək başına nə etdin sən? Bax, bunu de, oturum alandan sonra qıbıcıdıt getdiniz hamınız. Raket, Azərbaycanın o Heydər Peyki kosmosa uçan kimi uçdunuz, yoxa çıxdınız hamınız. Amma hamınız, mən jurnalist idim, məni döyürdülər. Mən nə bilim, aktivist idim, məni tuturdular. Mən nə bilim, biznesmen idim, məni belə asırdılar, belə kəsirdilər. Ya, bunun hamısı yetər ya, yetər ya, vallah yetər. Qəma Ahmet. Xayiş edirəm, paylaşırıq. Arzu Rəhimova paylaşırıq. Canlı yayımımızı hamı paylaşır, hamı. Hamı paylaşır və bugün biz Lüksemburq şosesindəyik. Lüksemburq. Bax belə, gəlib keçənlər qoy o mürdəşir üzlərin yemiş sifətləri, mordaları görsün. Mordaları. Bəli, çünki biz deyirik ki, normal dildə, normal səviyyədə deyirik, rədd olun, gedin. Azərbaycan xalqının sizdən zəhləsi gedir. Azərbaycan xalqı sizə nifrət edir. Bu xalqı Suriyə kimi eləməyin. Azərbaycanlılar Azərbaycanı durmadan tərk edir. Kamplara yığışır. Siz də tulalarınızı, satqınlarınızı, oyunbazlarınızı göndərirsiniz Avropada. Gəlir burada Avropada yaşayan, qaçıb bura gəlmiş Azərbaycanlıları terör edirlər. Ya bura əvvəlcədən göndərdiyiniz o maşenliklər, sənət alverçiləri, nə bilim, insan haqları müdafiəçiləri, televiziya açanlar, maçanlar sənət satmaq üçün, nə bilim, oturum satmaq üçün keçirlər bunların caynağına. Terror edirlər Azərbaycanlıları. Yekə kişisiniz, adamlığınız olsun, kişiliyiniz olsun, mübarizə aparmırsınız, aparanlara niyə ləkə atırsınız? Gedin, rədd olun, çıxın, gedin bir yerdə ailənizi saxlayın. Pizzanızı satın, nə bilim, nəyinizi satın. Niyə belə Azərbaycanlıların başını belə pozursunuz? Niyə bugünə qoyursunuz Azərbaycanlıları? Bir tərəfdən hakimiyyət, bir tərəfdən də adlarını vətənsevər qoymuşlar. Ya bu qədər olar mı yani? Bu qədər olar mı yani?
Ali Kazizov. Paylaşırız canlı yayınımızı. Kahiş ederim canlı yayınımızı durmadan paylaşın. Nail kardeşim teşekkür ederim. İbrahimli sağ ol, teşekkür ederim. Ben de Azerbaycan'la fəxr ederim. Azerbaycanlılarla fəxr ederim. Ama şerefli, layaqatlı Azerbaycanlılarla, satqınlarla yok. Ona göre, Azerbaycan'ı sevdiğime göre, vətənimi sevdiğime göre, xalqımı sevdiğime göre, ortadayım. Ortadan da çekildi yoktu. Öldü var, döndü yoktu. Bunu bilin. Bunu bilin. Ve herkesi həmrəy olmağa çağırıram. Həmrəy. Ama bu hakimiyyətdən qırılıb, tozmuşları, bozmuşları yerindəcə qoyun qalsın. Yapıştırmayın onu özünüzə. Onlar parazitdilər, onlar infeksiyadılar, onlar ləkədilər. Üstünüzə o ləkələri götürməyin. Qoy geçsinlər, harada qalırlar, orada da qalsınlar. Bu hakimiyyətin yanında olanlar urbaşqanızı dəyişib, yenidən hakimiyyətin yanına qaçmaq boğazınızda qalar. Boğazınızda qalar. Unudun bu sözlərinizi, unudun bu fikirlərinizi. Gedin oyununuzu oynayın. Xudayar Zəhrimarovla, Satqınla, Heydər Əliyevin KGB agentləri, Mehriban Əliyevanın yaltaqları, Ulya Ulubəyova, xahiş edirəm canlı yayımımızı paylaşın, Miran Səfərli, paylaşın. Canlı yayımımızı paylaşmağı unutmayın. Çox qaldım deyəsən canlı yayımda, xahiş edirəm, neçə dəqiqədə artıq canlı yayım deyəsən. Baxanlar mənə desin, sağda baxmamışam. Cemal Seydov, kardeşim sen özün de paylaş. Hamıya deyirsən paylaşın ama ben görmürəm ki sen paylaşasın. Çok xahiş edirəm. Herkesi çağırırıq canlı yayımı paylaşaq ki her bir kəsə mesajımız çatsın. 345 nəfər baxır, xahiş edirəm 345-iniz de nöqtəni basın, paylaşım nöqtəsini geçsin. Ha, bir de deyirlər ki, Orduxan deyir, qışqırır ki paylaşın. Ay debillər, ay imbesillər, bəs mən nə deməliyəm? Deyirəm mənə pul verin bəziləri kimi, mənə şirkət açın, mənə nə bilim nə kömək eləyin. Bugünə qədər mən kiməsə hər hansı bir köməkdə bulunmuşam mı, demişəm mi ki, mənə kömək edin, mənə bunu verin ya onu verin. Paylaşın deyirəm ki, mesajımız hər kəsə çatsın da, məgər paylaş, ya bunu siz anladın da bu insanlara xahiş edirəm. Paylaşın deyəndə kimisə cibinə pul mu gedir oradan? Ya nə mi gedir oradan? Siz anlamırsınız. Mən YouTube kanalında deyiləm. O YouTube kanalındadır. Nə qədər like var, nə qədər baxış var, ona pul verir YouTube. Mənim YouTube kanalımda canlı yayım olur. Hərdən birdən canlı yayım edirəm və orada da reklam yoxdur, pul yoxdur. Girin, baxın. Bunu nə qədər demək olar? Mənim paylaşın deməyimi mənə qara ləkə kimi vurmaq istəyir. Başqa şey tapmırsınız, tay. Ə nə qədər adam debil olar ki, bunu deyək ki, Orduxan deyir ki, mənim canlı yayımımı paylaşın. Və mən nə deməliyəm? Və mən özümə danışıram. Danışdığımı insanlara çatdırmaq üçün canlı yayımı paylaşmalısınız ki, hər kəsə sözüm çatsın da. Özüm özümə danışacağım. Bəli, Watchplay kimi qruplarda Aylan xanım, Məmmədova. Hər yerdə paylaşın, qorxmayın. YouTube-da götürün, paylaşın. Harda gəldi paylaşın ki, mesajımız çatsın. Artıq hər kəsə çatsın ki, mən nə demək istəyirəm və nə iş görürəm mən. Mənə ləkə yaxmaq istəyənlər var, nə var? Onlar hamısı mənim üçün düzdür. Mən onu sadəcə deyirəm ki, yəni bilin. Mən elə dinmədən dinmirəm, elə bilirsiniz ki, ta elə belə gedəcək. Hə, adınızı da heç vaxt çəkməyəcəm. Onsuz da mənə hakimiyyətin ətrafında qırılıb qalmışlar, hər bir söyüşü söylürlər, siz də söyə bilərsiniz. Nə fərqi var ki? Amma yadınızda saxlayın, cəzalarını alırlar. Oğullar var, cəzalarını verir insanların. Yadınızda saxlayın bunu ki, hər kəs cəzasına çatacaq. Hər kəsin qapısı döyüləcək və cəzasını alacaq. Mənim anama, bacıma söyənlər, arxamdan mənə söyənlər, eşidin və agah olun. Hər kəs cəzasına çatacaq. Sevil Kazımova, xahiş edirəm. Nadir Məhərrəmov, paylaşırıq qardaşım.
Çox sağ olun izlədiyiniz üçün. Neçə dəqiqədir mən canlıdayam? Çox sağ olun izlədiyiniz üçün. YouTube kanallarında da kimin YouTube kanalı varsa paylaşdın canlı yayımımızı. Samir Məlikov paylaşırıq. Səxavət Məmmədov paylaşırıq. Mübariz Əliyev, Tahir Heydarov qardaşıma salam olsun. Var ol qardaşım. Hər kəsə, bütün qardaşlara, Rauf Quliyev, Vidadi Akifoğlu, salam olsun hər kəsə, hər kəsə, hər kəsə, Pərvin Hacıyev, Aylan xanım, Xəyyam, Elçin, Anar Məmmədov, hər kəs xahiş edirəm canlı yayımımızı paylaşdın, durmadan. Bax, bu dəqiqə 354 nəfər baxır, hər biriniz canlı yayımımızı paylaşın. Mən çox qaldım, mesajlarımı verdim. Öpürəm hər kəsi bağrıma basıram. Həmrəy olmağı unutmayın. Şərəfli, ləyaqətli, mənafiə güdməyən, alverçi olmayan, yalançı işlərlə məşğul olmayanlar birləşməliyik bu rejimi devirmək üçün. Əks təqdirdə eyni şeydir. Ya İlham Əliyev hakimiyyəti, ya ətrafına alverçiləri, quldurları, maşennikləri, satqınları yığmışlar. Eyni şeydir. Mənim üçün fərqi yoxdur. Vəssalam. Bağrıma basıram hər kəsi. Fərhad Həsənov, canlı yayımımızı paylaşın. Hə. Mən həmrəyliyə çağırıram. Artıq hər kəsi həmrəyliyə çağıracam. Gəlin, mən harada olacamsa əvvəlcədən elan edəcəm. Gəlməyən gəlməsin. Artıq hər kəs, hər bir vətənsevər oğul həmrəylik saatindən, həmrəylikdən danışmalıdır. Azərbaycanlıları həmrəyliyə çağırmalıdır. Bundan başqa-başqa yolu yoxdur. Bundan başqa-başqa yolu yoxdur. Həmrəyliyimiz xilasımızdır. Həmrəyliyə çağırmasanız xeyri yoxdur. Çox sağ olun. Bağrıma basıram. İzlədiyiniz üçün paylaşmağı unutmayın. Rauf Arif, paylaşmağı unutmayın. Fariz Adil. Öpürəm, bağrıma basıram. Çox sağ olun.